Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi bəzi sürücülərin qurum adından istifadə edərək fəaliyyət göstərmələri ilə bağlı xəbərdarlıq edib. Agentlikdən verilən məlumata görə, son vaxtlar ayrı-ayrı şəxslər tərəfindən idarə olunan yük maşınları, maşın və mexanizmləri üzərinə Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinə məxsus loqo və tanınma nişanları vurularaq sifarişlə fərdi işlərdə istifadə olunur. Bu cəmiyyətdə anlaşılmazlıq və çaşqınlıq yaradır, agentliyin adına və nüfuzuna xəlal gətirir. Agentlik qurumun adından sui-istifadə edən şəxslərlə bağlı qanunvericiliyə uyğun olaraq onların məsuliyyətə cəlb edilməsi ilə bağlı hüquq mühafizə orqanlarına müraciət edir.